Salam, bu dərsimizdə sizinlə Azərbaycanın müstəqillik uğrunda mübarizəsi haqqında danışırıq. Azərbaycan tarixi 88-ci mövzu və Azərbaycanın 1987 və 1991-ci illər tarixinin dövrünü əhatə edir bu hadisələr. Bilirik ki, SSR, yəni Sovet Sosialist Respublikaları İttifaqı artıq dağılmaq mərhələsindədir. Bu hadisələr təsadüf edir 80-ci illərin sonuna doğru və hakimiyyətdə birinci katib vəzifəsində, SSR-nin birinci katibi vəzifəsində Mixail Qorbaçov idi və 80-ci illərin sonlarında SSR-nin çöküşünü qarşısını almaq üçün, xilas etmək üçün SSR-ni müxtəlif addımlar atılır və bu addımlar vəziyyəti daha da pisləşdirirdi. Bu vəziyyətdən çıxmaq üçün əhalinin diqqətini yayındırmaq lazım idi. Bunun üçün nə edirlər? Təbii ki, bu zaman ölkə rəhbərliyi əhalinin diqqətini mövcud problemlərdən yayındırmaq üçün milli zəmində qarşıdurmalar yaradır və Çar Rusiyasının tətbiq etdiyi parçala və hökm sür siyasətini davam etdirir. Bu məqsədlə biz görürük ki, Ermənistandan azərbaycanlıların yeni deportasiyasına rəvac verilir və Dağlıq Qarabağda milli münaqişə ocağı alovlandırılır. Elə bu hadisələr də gətirib SSR-nin dağılmasına çıxardı. Yeri gəlmişkən biz xatırlayaq, keçən dərslərimizdə keçmişdik. Ermənistandan azərbaycanlıların birinci deportasiyası 1948 və 1953-cü illəri əhatə edirdi. Növbəti və sonuncu deportasiya isə 1988-1991-ci illəri əhatə edir. Və bundan əlavə biz Rusiyanın parçala hökm sür siyasətini 1905-6-cı illər erməni-müsəlman davasını salmaqda da görmüşdük ki, məqsədi bu idi. Və Ermənistanda vəziyyət necə idi? Bu dövrdə azərbaycanlıların yeni deportasiyasına rəvac verilir. Erməni Daşnaksutyun partiyası fəallaşır və 87-ci ilin sonundan artıq azərbaycanlı əhaliyə qarşı Ermənistan SSR-də güclü mənəvi və fiziki təzyiqlər baş verir. Və bu zaman xüsusi fəallıq göstərirdi Daşnaksutyun partiyası və ideoloji zəmin yaranır bunun üçün. Belə ki, Zori Balayan Ocaq kitabında Ermənistanı türklərdən təmizləmək, dənizdən dənizə böyük Ermənistan şüarları irəli sürürdü və mərkəzi hökumət isə ermənilərin cinayətlərinə səssiz qalmaqla buna rəvac verirdi, şərait yaradırdı. Və hətta deyir, Moskva, Qazax və Gədəbəy rayonlarının 1000 hektarlara torpaqlarının Ermənistana verilməsinə bu dövrdə razılıq verir. Lakin əhalinin səyi, müqaviməti nəticəsində bu plan həyata keçmir. Və Qarabağda vəziyyət necə idi? Qarabağda münaqişə ocağı alovlanırdı və Moskva ermənilərin cinayətlərinə göz yumurdu. Bunu da yenə xüsusi vurğulayırıq və Ermənistandan azərbaycanlıları bir tərəfdən köçürürlər, digər tərəfdən Azərbaycan torpaqlarının Ermənistana verilməsinə çalışırlar. Yəni görün nə dərəcədə böyük haqsızlıq edilir azərbaycanlılara qarşı ittifaq tərəfindən. Və Qərbi Azərbaycandan sonuncu deportasiya, soydaşlarımızın sonuncu deportasiyası. Təbii ki, burada məqsəd Qərbi Azərbaycanda yaşayan azərbaycanlıların, Ermənistanın SSR-də yaşayan azərbaycanlıların öz əzəli dədə-baba torpaqlarından deportasiya edilməklə, köçürülməklə həmin ərazinin
Azərbaycan torpağı, tarixi Azərbaycan torpaqları olduğunu belə deyək də unutdurmaq, silmək, erməniləri orada daimi məskunlaşdırmağa çalışırdılar. Və 1988-ci ilin yanvarında başladı bu hadisə. Qafan və Mehri rayonlarından ilk qaçqınlar gəlməyə başladı 1988-ci ilin yanvarın 25-dən və Azərbaycanlıların güclü mənəvi və psixoloji təzyiqlərə məruz qalaraq Dədəbaba yurtlarından kütləvi şəkildə qovulmasının bu sonuncu mərhələsi olmuşdu və köçənlər isə hara köçürülürdü? Bakı və Sumqayıt şəhərlərinə və nəticədə də İrəvan və Xankəndidəki erməni millətçiləri bu gərginlikdən istifadə edib sonrakı təxribatlar üçün bir ssenari hazırlayırlar. Belə ki, Sumqayıt fitnəkarlığı həyata keçirilir. Sumqayıt fitnəkarlığında məqsəd nə idi? Ermənilərin Azərbaycanlı adı ilə öz millətinə qarşı qırğın törədir və günahı da Azərbaycanlıların üstünə atırlar ki, güya Azərbaycanlılar ermənilərə qarşı qırğın törədirlər. Amma bu hadisənin əsasında nə dayanırdı? Təbii ki, özünü Azərbaycanlı kimi qələmə verən Paşa ləqəbli erməni Qriqoryan, Eduard Qriqoryan Sumqayıt şəhərində bir neçə ermənini öldürür. Güya ki, bu Azərbaycanlıdır və ermənilərə qarşı qəsd edir Azərbaycanlılar. Amma məqsəd də Ermənistanda yaşayan Azərbaycanlıları tamamilə qovmaq üçün əllərinə bir bəhanə vermək idi, fürsət vermək idi və Azərbaycanlılara qarşı dünyada mənfi ictimai rəy yaratmaqdan ibarət idi ki, elə istəklərinə də nail ola bilirlər qismən. Və 32 nəfər bu hadisə nəticəsində ölür, münaqişə daha da alovlanır və bu hadisələrin kökünü Moskva heç əsl səbəbkarlarını araşdırmır və Azərbaycanlılara qarşı qlobal informasiya müharibəsi genişlənir və Ermənistandan kütləvi köçürülmə prosesi güclənir. Və kadr dəyişikliyinə bağlı nəyi görürük? Moskva vəziyyəti nəzarət etmək üçün təbii ki, əhalini sakitləşdirmək ümidindən hər iki respublika rəhbərliyini vəzifədən azad edir. Yəni vəzifəyə yeni şəxslər təyin olunur. Azərbaycanda Kamran Bağırov 1982 və 1988-ci illərdə AKP-nin birinci katibi olmuşdu, bilirsiniz. Və onu əvəz edir Əbdurrahman Vəzirov 1988 və 1990-cı illərdə birinci katib vəzifəsini icra edir. Və əvvəllərdir Nepalda və Pakistanda səfir vəzifəsində çalışmışdı və uzun illər Azərbaycandan kənarda yaşadığı üçün hətta deyir öz ana dilində də danışmaqda çətinlik çəkən bir şəxs idi və Azərbaycan mədəniyyətinə, Azərbaycan dilinə yad olan bir insan deyək və respublikada gedən ictimai, siyasi, sosial və iqtisadi proseslərdən tamamilə xəbərsiz bir insanı gətirirlər, çıxarırlar rəhbərliyə və xalqın mənafeyinə cavab verməyən siyasət cəmiyyətdə qarşıdurma yaradır və ermənilərin Qarabağda öz niyyətlərini həyata keçirmək üçün daha da bir münbit şərait yaradır ki, ermənilər daha da həvəslənirlər. Belə bir rəhbərliyin əlində ermənilərin həmin torpaqları ələ keçirməyi təbii ki, daha da asanlaşırdı. Və yeri gəlmişkən xüsusi qeyd edeyim ki, Ulu öndərimiz Heydər Əliyev Bakı Dövlət Universitetinin Tarix fakültəsini bitirmişdi və Heydər Əliyev Azərbaycan tarixini gözəl bildiyi üçün ermənilərin Azərbaycan torpaqlarına qarşı ərazi iddialarının qarşısını almaqda çox böyük ustalıqla, çox böyük məharətlə, onlara tutarlı dəlillərlə cavab verə bilmişdi. Amma yəni vəziyyətin dəyişməyinə baxırıq ki, burada artıq Azərbaycan dilində belə danışmaqda çətinlik çəkən bir şəxsi rəhbər vəzifəyə gətirir SSR və SSR rəhbərliyi. Bu isə təbii ki, məqsəd yönlü fəaliyyətin bir nəticəsidir.
Və Ermənistanda Azərbaycanlıların yaşadığı sonuncu kənd Mehri rayonunun Nüvədi kəndi olmuşdu ki, bu da 1991-ci ilin avqust ayında artıq bu kənddə boşaldılır və bununla da Ermənistan tamamilə monoetnik bir respublikaya çevrilir və deportasiyanın sonuncu mərhələsinin başa çatması idi bu. Bəs təkcə azərbaycanlılar mı köçürülürdü? Təbii ki, yox. Ermənistanda bütövlükdə 88 və 1991-ci illərdə Ermənistandan 230 min azərbaycanlı köçürülür və bundan əlavə bu deportasiya zamanı 15 mindən çox Kürd və bir neçə min Rus Ermənistandan çıxarılmışdı. Yəni ermənilər çalışırdı ki, Ermənistan sırf ermənilər üçün olsun. Hətta onların bir bənzətməsi var idi ki, taxıl zəmisi içində qanqal, başqa otlar olmayanda mı gözəl görünür, yoxsa içində qarışıq otlar olanda mı? Təbii ki, biz çalışırıq ki, taxıl zəmisinin içində qanqal olmasın, digər otlar olmasın və Ermənistan da ermənilər yaşayanda gözəl olur və digər xalqların nümayəndələrinə qarşı onlarda bir belə deyək də istəksizlik var idi, istəmirdilər. Amma bunun əksinə olaraq Azərbaycan Respublikası, Azərbaycan xalqı həmişə tolerantlığı ilə fəxr etmişdi. Tərkibində müxtəlif xalqların, millətlərin nümayəndələrinin yaşaması bizim üçün bir tolerantlıq nümunəsi və fəxr yeri olmuşdu. Və Qarabağda xüsusi komitənin yaradılmasından bağlı nə deyə bilərik? Ümumiyyətlə, Qarabağ münaqişəsi başlayanda Moskva və Azərbaycanın o zamanki rəhbərliyi bunun qarşısını almaq üçün tədbirlər görmürlər. Bu da ki, təbii ki, erməniləri daha da şirmikləndirir, həvəsləndirir, daha da fəallaşdırır. Amma biz şahidi oluruq ki, Heydər Əliyevin Respublikaya birinci rəhbərliyi dövründə, yəni 1969 və 1982-ci illərdə, həm də elə SSR Komünist Partiyası birinci katibin müavini vəzifəsində çalışdığı dövrdə, yəni 1982 və 1987-ci illərdə həmin vəzifədə çalışmışdı. Həmin dövrdə ermənilərin Azərbaycana qarşı ərazi iddialarının qarşısının alınmasında çox mühüm rol oynamışdı və bu da təbii ki, mərkəzin xoşuna gəlmirdi. Ona görə də Mikhail Qarbaçov onu vəzifəsindən istefa verməyə məcbur etmişdi 1987-ci ildə. Bundan əlavə dedik ki, 1988-ci ilin fevralından artıq Xankəndidə ermənilər mitinqlər, tələblərlə çıxış elədilər ki, bəs Dağlıq Qarabağ Muxtar Vilayəti Azərbaycandan alınsın, Ermənistana birləşdirilsin və bu hadisələr SSR-nin dağılmağında mühüm rol oynadı və 1989-cu ildə bizim üçün vəziyyət daha da pisləşir. Belə ki, yanvar ayında SSR Ali Soveti Rəyasət Heyəti tərəfindən Dağlıq Qarabağ Muxtar Vilayətində xüsusi idarəçilik formasının tətbiqi haqqında qərar qəbul edilir və rəhbəri Volinski olur, amma çox qısa müddət 10 ay fəaliyyət göstərir və faktiki olaraq Azərbaycanı vilayətin idarə olunmasından kənarlaşdırırlar bunu yaratmaqla və Dağlıq Qarabağ Muxtar Vilayətinin Azərbaycanla bütün iqtisadi, siyasi, mədəni əlaqələri kəsilir. Azərbaycanlıların köçürmə siyasəti yeridilir həmin ərazidən və 1989-cu ilin yayında erməni separatçıları Xüsusi İdarə Komitəsinin dəstəyi ilə Xankəndidə yaşayan bütün azərbaycanlıları şəhərdən tamamilə çıxarırlar. Yəni, bu bizim üçün mənfi nəticələri olmuşdu. Bundan əlavə, Azərbaycan SSR-in suverenliyi haqqında qanun qəbul edilir bu dövrdə 1989-cu ilin 23 sentyabrında. Bu qanunun mahiyyəti nədən ibarətdir bəs? Sənədə əsasən Respublika ərazisində Azərbaycan SSR-in qanunlarının aliliyi təmin olunurdu və onun razılığı olmadan sərhədləri dəyişdirilə bilməzdi.
Bu qanunun qəbulundan sonra isə Respublika rəhbərliyinin təzyiqi və xalqın tələbi ilə Moskva həmin o yaratdığı xüsusi idarə komitəsini ləğv eləyir. Dağlıq Qarabağ Muxtar Vilayətindəki xüsusi idarə komitəsini ləğv edir və bununla razılaşmayan Ermənistan SSR isə Ali Soveti bütün siyasi normaları pozaraq 89-cu ilin dekabrında Dağlıq Qarabağın Ermənistana birləşdirilməsi haqqında yəni öz başına qərar qəbul edir və Azərbaycanın ərazi bütövlüyünə olan iddialarını rəsmən elan etmiş olur. Yəni biz bu yığcamlaşdırsaq qısaca, ermənilər dəfələrlə cəhd göstərdilər Dağlıq Qarabağın Azərbaycandan alınıb Ermənistana verilməsindən bağlı, amma istəklərinə nail ola bilmədilər və SSR-nin dağılması ərəfəsində biz artıq görürük ki, onlar biraz da həvəslənirlər ki, ara qarışıb, məhsəb edib, bəs biz öz istəyimizə nail olaq. Və 1989-cu ilin yanvarında ki, bu xüsusi idarə yaradılır. Xüsusi idarənin yaradılması nə demək idi? Xüsusi idarənin yaradılması o deməkdir ki, yəni bizim torpaqlarımızı bizdən icazəsiz alıb verirlər bizim qonşularımıza. Və təbii ki, bu da Azərbaycan Respublikasının suverenliyinə zidd idi və 1989-cu ilin 23 sentyabrında bu Konstitusiya qanunu ki qəbul edilir, bu Konstitusiya qanununun qəbul edilməsi həmin o xüsusi idarənin yaradılmasına cavab idi. Nəticə olaraq da təbii ki, Ermənistan gördü ki, istəyinə nail ola bilmir, başladı daha açıq formada, daha aqressiv formada Azərbaycana olan ərazi iddialarını rəsmi şəkildə elan etməyə. Yəni əvvəl çalışırdı SSR rəhbərliyinin əlindən həyata keçirsin, buna nail ola bilməyəndə öz başına bir belə başsızcasına bu prosesi həyata keçirməyə başladı. Və xalq hərəkatı, meydan hərəkatının səbəbləri haqqında nə deyə bilərik? Mərkəzin Azərbaycanlıların deportasiyasına və Qarabağ münaqişəsinə qeyri-obyektiv yanaşması Azərbaycanlı əhalinin təbii narazılığına səbəb olur, etirazlarına səbəb olur. Və 1988-ci ilin yanvarında Ermənistanda və fevralında isə Xankəndidə ermənilərin mitinqlərinə qarşı Bakıda xalq etiraz əlaməti olaraq küçələrə axışır və bu hadisə Azərbaycanda xalq hərəkatının başlanması demək idi və hərəkat əvvəlcə körtəbii şəkildə həyata keçirilsə də, sonradan artıq ziyalılar başçılıq etməyə başlayır, tribuna arxasına keçirlər və kütlələri istiqamətləndirirlər və xalq hərəkatının səbəbləri də nə idi? Dağlıq Qarabağda erməni separatçılarının güclənməsi və Sovet rəhbərliyinin erməniləri himayə etməsi, onların qarşısını almaması, Ermənistanda yaşayan soydaşlarımızın kütləvi deportasiyası narazılığa səbəb olurdu. Həmçinin ölkə rəhbərliyinin vətəndaşların hüquqlarını müdafiə etməməsi də bax bu xalq hərəkatının səbəblərinə daxil idi və bu zamanda ölkə rəhbəri kim idi? Əbdürrəhman Vəzirov və Əbdürrəhman Vəzirov da qətiyyətsizlik göstərirdi, Moskvadan açıq-aşkar asılı idi və əhalinin diqqətini gərəksiz məsələlərə yönəldirməsi də vəziyyəti daha da pisləşdirirdi, daha da mürəkkəbləşdirib gərginləşdirirdi. Və Şuşanın Topxana meşəsinin ermənilər tərəfindən qırılması və tikinti məqsədi ilə qırılması da 1988-ci ilin noyabrın 17-sində artıq indiki Azadlıq meydanında müddətsiz etiraz mitinqlərinin keçirilməsinə səbəb oldu və bu xalq hərəkatı meydan hərəkatı adlandırıldı. Və indiki Azadlıq meydanı o zamanki Lenin meydanı idi. Bunu da xüsusi qeyd eləyək və 1,5 milyon insan iştirak edirdi bu xalq hərəkatında və xalq hərəkatı milli həmrəyliyin yüksək nümayişi idi.
İlk dəfə suverenlik və azadlıq şüarları burada səsləndirilmişdi və ilk dəfə AXC-nin üç rəngli bayrağı qaldırılmışdı və Əbdürrəhman Vəzirovun istefası da tələb edilirdi burada. Bundan əlavə Moskvanın Bakıda komendant saatı tətbiq etməsi meydan hərəkatını dağıtdı bununla və meydan hərəkatı xalqın azadlıq əzminin ilk dəfə nümayiş etdirildiyi üçün 17 noyabr Milli Dirçəliş Günü kimi tariximizə qeyd olunur. Hər il qeyd olunur. Və bu dövrdə xalq Heydər Əliyevin yenidən Respublika rəhbərliyinə gətirilməyini istəyirdi. Lakin 1987-ci ildə Qarbaçov tərəfindən istifaya məcbur edilmiş Heydər Əliyevin rəhbərliyə gətirilməsinə Əbdürrəhman Vəzirov mane olur. Belə ki, o Moskvanın mövqeyindən çıxış edir və çalışırdı ki, Azərbaycanla əlaqələrini kəssin və meydan hərəkatının liderliyini öz öhdəsinə almağa çalışan ziyalılar isə 1989-cu ilin yayında Azərbaycan Xalq Cəbhəsi adlı bir təşkilat yaradırlar və həmin vaxt keçirilən AXC-nin təsis konfransında da Əbülfəz Elçibəy, yəni Əbülfəz Əliyev AXC-nin sədri seçilir və bu vaxt əhalinin əksəriyyətini onun öz arxası ilə apara biləcək yeganə qüvvə elə AXC idi və əhali də AXC-ni müdafiə edirdi. Lakin AXC liderlərinin təcrübəsizliyi, təşkilatlar arasında qarşıdurmalar onun fəaliyyətindəki səmərəliliyi azaldırdı və hərəkata mənfi təsir göstərirdi. Və xalq hərəkatının belə deyək də bizə gətirdiyi faydaları nələrdir bu dövrdə? Azərbaycan xalq hərəkatının təsirindən 1989-cu ilin dekabrın 30-da Gəncənin tarixi adı bərpa olunur. Yeri gəlmişkən Gəncənin adı 1804-cü ildə Yelizavetpol olaraq dəyişdirilmişdi və sonradan Kirovun şərəfinə Kirovabad adlanmışdı və 1989-cu ilin 30 dekabrında Gəncə tarixi adının bərpa edilməsi Kirovabad adının Gəncəyə dəyişdirilməsi ilə baş verir və nəticə xalqın tələbi ilə Gəncənin tarixi adı bərpa olunur. Bundan əlavə 1989-cu ilin 31 dekabrında Naxçıvandan başlayan Sovet-İran sərhəddindəki qurğular dağıdılır və Cənubi Azərbaycanlı soydaşlarımızla canlı təmas yaradılır. Sonralar isə bugün dünya azərbaycanlılarının həmrəyliyi günü kimi qeyd olunmağa başlayır. Və bütün bunlardan narahat olan Moskva işğalçı Ermənistanı ortaya atır yenə, daha da qızışdırır, ona dəstək verir. Nəticədə də 1990-cı ilin yanvarın 15-də ermənilər xanların, yəni ki, indiki Göygöl rayonunun Quşçu kəndinə silahlı basqın edirlər və bundan əlavə Dağlıq Qarabağda erməni hücumlarının qarşısını almaq məqsədi ilə də AXC 90-cı ilin yanvarında Milli Müdafiə Şurası yaradır və özünü müdafiə dəstələri təşkil etməyə başlayır. İndi diqqət edirik burada nəyə? Yəni bu dövlət səviyyəsində Azərbaycan SSR-nin gördüyü tədbir deyil ha. Bu həmin o partiyanın özünün gördüyü tədbirdir. Yəni Azərbaycan Xalq Cəbhəsinin gördüyü tədbirə aiddir. Və bundan əlavə 1990-cı ilin yanvarın 19-da ermənilər Sovet ordusunun yardımıyla Naxçıvana hücum eləyirlər. Və bu hadisəyə etiraz olaraq da həmin günü Naxçıvan Muxtar Sovet Sosialist Respublikası Ali Soveti artıq Muxtar Respublikanın SSR-nin tərkibindən çıxması haqqında qərar qəbul edir və bu da SSR-də görünməmiş bir hadisə idi ki, yəni bir muxtar vilayət ittifaqın tərkibindən çıxdığını elan etsin və bu da müstəqillik uğrunda mübarizədə Naxçıvanın ilk qətiyyətli
addımı atmış olması deməkdir. Yəni Azərbaycan SSR-dən əvvəl Azərbaycan SSR-in bir parçası, bir hissəsi olan Naxçıvan Muxtar Sovet Sosialist Respublikası ittifaqın tərkibindən çıxdığını elan edir və bu da çox qətiyyətli bir addım idi. Və Naxçıvan Muxtar SSR-in yaradılması da 1924-cü ildə yaradılmışdı. Bunu da yenə vurğulayaq. Diqqət eləyirik, indi yenə buradakı proseslərə, bir hadisələri yığcamlaşdıraq. Deməli, Azərbaycanda meydan hərəkatı baş verir və meydan hərəkatının təsirini azaltmaq üçün erməniləri qızışdırır ruslar. Erməniləri qızışdırıb Azərbaycanlıların üstünə salır və ermənilərin Azərbaycanlılara hücumlarının, belə deyək də, təzyiqlərinə etiraz olaraq, Naxçıvana hücumuna etiraz olaraq, Naxçıvan Muxtar Sovet Sosialist Respublikası ittifaqın tərkibindən çıxdığını elan eləyir və bunun qisasını da ruslar necə aldı? Təbii ki, 20 yanvar hadisəsini törətməklə. Respublika rəhbərliyi baş vermiş hadisələrdən təşvişə düşür və Moskvaya müraciət eləyirlər və Qarabağda fövqəladə rejim tətbiq edilməsini xahiş edirlər. Moskva xahişi yerinə yetirir və 90-cı ilin yanvarın 15-də Bakıya əlavə qoşun yeridir. Bundan əlavə 90-cı ilin yanvarın 19-da SSR Ali Soveti Rəyasət Heyəti xəbərdarlıq etmədən Bakı şəhərində fövqəladə vəziyyətin tətbiq edilməsindən bağlı qərar fərman verir və bu fərmanı isə dərhal qoşunlarına hücum əmri verir. Və beləliklə yanvarın 19-dan 20-sinə keçən gecə Sovet ordusu Bakıya hücum edir və burada qırğın törədir. Və 19-dan 20-sinə keçən gecə törədilmiş qırğın nəticəsində 131 nəfər öldürülür, 744 nəfər yaralanır və 400 nəfər isə həbs olunur bu hadisələr nəticəsində. Və bu xalq bu cinayətə etiraz əlaməti olaraq 40 gün matəm tətilinə çıxmışdı və faciə xalqın müstəqillik istəyini qıra bilmir. Bunun əksinə olaraq onu daha da alovlandırmışdı. Və faciənin ertəsi günü dedik ki, Heydər Əliyev Moskvadakı Azərbaycan SSR-in daimi nümayəndəliyinə gəlir və ilk dəfə 20 yanvar qırğınına siyasi qiymət verir və qırğına görə birbaşa Sovet hökumətini və rəhbərliyi kəskin şəkildə pisləyir və faciəni dünya ictimaiyyətinə fərqli şəkildə çatdırmaq istəyən erməni və Sovet məmurlarının planlarını alt-üst edir. Bu etiraz, bu çıxış və hadisələrin əsl mahiyyətini aşkar edərək bütün dünyanın diqqətini Bakıya və Azərbaycan xalqının ədalətli və azadlıq mübarizəsinə yönəltmiş olur. Belə, bu dərsimizdə bu qədər. Növbəti dərs izahında görüşənədək.